Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın ölkənin yeni Nazirlər Kabinetini açıqlayıb. Bu barədə qardaş ölkənin dövlət başçısı mətbuat konferansında bildirib. Belə ki, yeni kabinetə Ədliyyə Naziri Yılmaz Tunç, Ailə və Sosial Təminat Naziri Mahinur Özdemir Göktaş, Gənclər və İdman Naziri Osman Aşkın Bak, Energetika Naziri Alparslan Bayraktar, Müdafiə Naziri Yaşar Gülər, Daxili İşlər Naziri Ali Yerlikaya, Xarici İşlər Naziri Hakan Fidan, Maliyyə və Xəzinə Naziri Mehmet Şimşek, Səhiyyə Naziri Fahrettin Koca, Sənaye Naziri Mehmet Fatih Kaçır, Kənd Təsərrüfatı və Meşə Naziri İbrahim Kumaklu, Mədəniyyət və Turizm Naziri Mehmet Ersoy, Ticaret Naziri Ömer Bolat, Təhsil Naziri Yusuf Tekin, Türkiye'nin yeni vitse prezidenti isə Cevdet Yılmaz təyin olunublar.